Cənab Halqovu, bildiyiniz kimi, Milli Şuranın miting kəsilmək barədə müraciətinə Bakı Şəhər İcra Hakimiyyəti müsbət cavab verərək, mitingin keçirilməsinə müvafiq yer ayırıb. Amma buna baxmayaraq, onlar paytaxtın mərkəzində metronun 28 may stansiyasının önündə miting keçirəcəklərini bildirirlər və bu barədə sosial şəbəkələrdə çağırışlar edirlər. Əgər belə bir cəhd olarsa, polis hansı tədbirlər atacaq? Öncə onu qeyd edim ki, Bakı Şəhər İcra Hakimiyyətinin razılığına əsasən Bakı şəhərin ərazisində Qaradağ rayonunda mitingin keçirilməsi üçün münasib yer ayrılmışdır. Buna əsasən də təşkilatçılar Bakı şəhər baş polis idarəsinə dəvət olunmuş və şəhər prokurorluğuyla birgə müvafiq qanunun tələbləri onlara izah olunmuş və xəbərdarlıq olunmuşdur. Metropolitenin mühafizə zonasına daxil olan ərazilərdə heç bir toplantının keçirilməsinə icazə verilmir. Qanunla bu qadağandır. Yenə də həmən ərazilərdə qanunsuz aksiyanın keçirilməsi üçün insanlara müraciət edirlər. Polis digər hüquq mühafizə orqanları ilə birgə çox qətiyyətli tədbir görəcək və həmişə olduğu kimi şəhərin ərazisində heç bir qanunsuz aksiyanın keçirilməsinə imkan verməyəcək. Belə olan halda mən xəbərdarlıq etmək istəyirəm bir daha. Bu məsuliyyət həmən təşkilatçılığın üzərində qalacaq və qanunun icazə verdiyi ən sərt tədbirlər o insanlara qarşı görüləcək. Mən fürsətdən istifadə edib müəyyən bunların o çağırışlarına inanan insanlara, gənclərə müraciət etmək istəyirəm ki, aldanmasınlar. 28 may meydanı aksiya keçirmək üçün münasib bir yer deyil. İsrarla əgər metronun 28 may stansiyasının qarşısındakı meydanda qadağan olunmuş yerdə bu qanunsuz aksiyanı keçirmək istəyirlərsə, deməli, bunların məqsədi miting keçirmək deyil. Bunların məqsədi təxribat törətmək, şəhərdə ictimai asayişi pozmaq, qarşı duruma yaratmaq. Əgər belə olmasaydı, onlar müəyyən olunmuş yeri qəbul edərdilər. Cənab Halqovun, belə aksiyalardan sonra bəzi jurnalistlər iddia edirlər ki, polis onların fəaliyyətinə mane olur, hətta polis təcrübələri ilə üzləşirlər. Buna sizin münasibətiniz necə olar? Hesab edirəm, bu cür fikirləri bəzi müxalifətə yaxın özlərini dırnaq arasında jurnalist adlandıran şəxslər səsləndirir. Ümumiyyətlə, polis həmişə peşəkar jurnalistlərə hörmətlə yanaşıb. Lakin o dırnaq içərisində qeyd etdiyim insanlar polisin fəaliyyətinə maneçilik törətməyə həmişə çalışırlar və bilərəkdən özləri təxribat törədirlər və sonda da bu haqda polisi günahlandırmağa çalışırlar.